Təhlükəsizlik məsələləri artıq beynəlxalq gündəmdə olan ən önəmli məsələdir. Eyni zamanda mən əminəm, mövcud vəziyyətlə bağlı olan açıq müzakirələr, Avropada mövcud vəziyyətlə bağlı olan açıq müzakirələrə ehtiyac var və Bakı, Qlobal Bakı Forumu gözəl bir platformadır, inklüziv bir forumdur ki, müxtəlif tərəflərin fikirlərini bir araya toplamaq, əslində belə də olmalıdır. Biz birlikdə yaxın işləməyə bilməliyik ki, dünya daha da təhlükəsiz, daha da əminaman olsun. Eyni zamanda, mən həmçinin əminəm, gündəlikdə dayanan məsələlər arasında beynəlxalq təşkilatların rolu, aparıcı beynəlxalq təşkilatların rolu nə olacaqdır? Aparıcı maliyyə qurumların rolu nədən ibarət olacaqdır? Xüsusilə ərzaq böhranı ilə bağlı olaraq. Çünki bu qaçılmazdır və artıq yaxındadır və beynəlxalq təşkilatlar və aparıcı qurumlar vəziyyətə nəzarət etməlidirlər. Xüsusilə potensial olaraq miqrantların artan kütləsi, bu da ərzaq böhranının bir fəsadıdır. Hələ bura enerji bazarında olan vəziyyəti əlavə etsək, ki o da əslində çox proqnozlaşdıra bilinməyəndir və bu da istehsalçılarla istehlakçılar arasında münasibət baxımından da risk yaradır.